Read the short text and choose the correct variant. Qısa mətnləri oxu və düzgün variantı seç. Book Heaven Grand Opening Sale. Buy any book and get a second one at a half price. Və qeyd olunan cümlədə tərcümə etsək, kitab cənnəti və deyir ki, möhtəşəm açılışa görə satış qeyd olunmuşdur. Bir kitabı al və ikincisini yarı qiymətinə əldə et. Biz variantlara diqqət etsək, you get reduction on the second book you buy. Sən alacağın ikinci kitabda güzəşt əldə edəcəksən. Yəni əldə edirsən. A variantı doğru cavabdır. The bookstore is open only on weekends. Kitab mağazası yalnız həftə sonları açılır. Belə bir məlumat yoxdur. The bookstore sells book at double price. Kitab mağazası iki qat qiymətə kitabları satır. Əksinə yarı qiymətinə ikinci kitabları təklif edirdi. The bookstore offers free books on the opening day. Açılış gününə özəl olaraq pulsuz kitablar təklif edir. Belə bir məlumat yoxdur. Book Heaven sells only recently published books. Book Heaven həm mağazanın adıdır, həm də hərfi tərcümədə kitab cənnəti mənasını verir ki, yalnız son zamanlarda nəşr olunan kitabları satır. Yenə belə bir məlumat qeyd olunmamışdı. Düzgün cavab A variantında verilib.